Əuzubillahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Və bih nestəin. İnəhu xeyrun nasirin və muin. Və səllallahu ala seyyidina Muhammedin və alihi't-tahirain. Salam hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Allah təbarak və təala oruc və namazınızı qəbul etsin. İnşallah. Yemək içməkdən çəkinmək lazımdır, hətta az da olsa belə. İstər bu adi şəkildə yemək məmulatı sayılsın, un kimi, çörək kimi, su kimi və ya xeyr, qeyri-adi olsun, toz kimi. Hər halda e, o yemək sayılırsa, dediyim kimi lazım deyil yeyilənlərdən olsun. Amma yeyilənlər formasında insanın e, boğazından keçirmə həddisinə daxil olur. Bu orcu batildir. Dədiyim kimi yemək içmək istər az olsun, istər çox fərq etmir. Adi yeyilənlərdən olsun və ya qeyri yeyilənlərdən, yeyilməyənlərdən, toz kimi dedik. Bunlar orucu batil edəcəkdir. Azlığı hətta o qədərdir ki, buyururlar Əgər dərzi o sapı iynəyə keçirmək üçün ağız suyundan istifadə edir ki, məxsusən əlbəttə qədimdə bu yoldan çox istifadə etmişlər və çox maraqlıdır ki, kitablarda da bu misal görünür. Bunu ikinci dəfə o ağzının suyu o sapda varsa, ikinci dəfə ağzına daxil edib udarsa, buyurlar orucu batil edər bu şərtləçi ağız suyu ilə birlikdə qatışı baradan getməsina. Əgər qatışı baradan gedərsə gedərsə bu yurular ayıb yoxdur.